Karate Do Federasiyaları Asosiasiyası və Samuray Karate Klubunun birgə təşkilatçılığı ilə 3-cü klublar arası çempionatı keçirilib. Bakı Boks Mərkəzində təşkil olunan yarışdan öncə federasiyanın növbəti iclası reallaşıb. Toplantıda gələn ay Rumıniyada baş tutacaq dünya çempionatına yollanacaq hakim, məşqçi və idmançı heyəti də iştirak edib. Mayın 24-26 Rumıniyanın Buxarest şəhərində dünya çempionatı keçiriləcək və bugünkü iclasımız ondan ibarət idi. Bugün idmançılara pasportlar təqdim oldu vizalarla bağlı və idmançıları federasiya yığma komandasının federasiya tərəfindən yollanan idmançıların hakimlərə adları məlum oldu. Təqdim olundu ki, bugündən bilsinlər idmançılar və hakimlərimiz, məşqçilərimiz kimlər yollanılır. Karate üzrə millimiz dünya çempionatına tam heyətlə yollanacaq. Arif Məmmədov seçməmizin yarışa ciddi hazırlaşdığını da bildirib. Nümayəndənin rəhbəri komandamızın bir ay əvvəldən hazırlıqlara başladığını və idmançılar üçün hər cür şəraitin yaradıldığını vurğulayıb. Mundialda ölkəmizin idman şərəfini 7 hakim qoruyacaq. Məlumat üçün bildirək ki, yeniyetmələr arasında keçirilən klublar arası çempionatda 400-ə yaxın karateçi bacarığını nümayiş etdirib. Yarışda paytaxtla yanaşı bölgələrdən gələn idmançılar da qüvvəsini sınayıblar.